Uşaqlar səhər açılandan bugün başlayan dərs ilinə son hazırlıqlarını görürlər. Dəftər kitab çantaya qoyulur, qələmlər yerbəyir edilir və həyəcanla məktəbə yollanmağı gözləyirlər. Azərbaycan Uşaqlar Birliyi və Təmiz Dünya Sığınacaqlarından bu il ümumilikdə 58 uşaq məktəbə yollanır. Ağırdır. Yığa bilmirəm, ağırdır. Uşaqlardan 17 nəfəri bu il birinci sinifə başlayır. Hər iki sığınacaqdan bildiriblər ki, məktəb üçün ləvazimat və digər ehtiyaclar xeyriyyəçi insanların sayəsində qarşılanıb. Hökumətdən heç bir yardım göstərilməyib. Uşağın qəyyumu birinci növbədə dövlətdir. Sırf deyim ki, ləvazimat filan, bu şeyləri mütəmadi, bayramdan bayrama. Mənim üçün isə uşaq deyilən bir vətəndaşın, uşaq vətəndaşın bayramla qiymətləndirilməsi olmaz. Uşağın hər günü bayram olmalıdır. Geyimlər üçün də və digər ləvazimatlar üçün də biz xeyirxah insanlar bizə yardım ediblər. Yanələr şəklində, hədiyələr şəklində olub. Gətirib uşaqları özləri paylayıblar. Beləliklə, hər şeyimiz tamdır. Səhər erkəndən məktəbə hazırlaşan uşaqların bəziləri dərs ilinin açılmasına sevinsə də, bəziləri heç də istəkli görünmür. İkinci sinifə gedirəm. Məktəbin açıldığına da çox sevinirəm. Gedib dərs öyrənəcəm, yaxşı oxuyacam, oxumağı öyrənəcəm, yazmağı öyrənəcəm, hərfləri tanıyacam. Sevincliyim. Dostlarımı görürəm, yeni kitablar alıram. Biraz sevinirəm, sonra sevinmirəm ki, 9 aydan sonra məktəb oturacaq. Dəftər üzüdür bu. Kəmalə Ağazadə deyir ki, bu il təhsilə başlayan 14 uşaqdan 8-i sənədsizdir. O, sığınacaqdakı uşaqlar üçün sənədləşmə prosedurunun çox uzandığını və nəticədə az yaşlıların təhsildən qaldıqlarını deyir. Bu il uşaqlardan birinin məhkəmə qətnaməsi 6 illik prosesdən sonra məktəbə getməyə bir gün qalmış qüvvəyə minib və o, bugün dərsə yollana bilib. Bir neçə il bundan qabaq bir sənədsiz uşaqla bağlı müraciət etmişdik və bizə dedilər ki, biz çalışarıq ona yardım eləyək və o yardım ondan ibarət oldu ki, birinci sinif şagirdi, şagird kimi yox, dinləyici kimi məktəbə getdi. Ya, bu çox pis bir şey idi. Çünki onun adı jurnalda yox idi. Ondan heç kim dərs soruşmurdu. Ona heç kim qiymət yazmırdı. O biri yataq otağımızda, balaca küncdə bir dənə masamız var. O masa uğrunda müharibə gedir. Çünki o deyir, mən gəlim, oturum orada, mən də oxuyum orada. Elə olur ki, o masanın arxasında iki nəfər bir təhər sığışır. Nə qədər kitablar? Qələm, rəngli karandaşlar, dəftər, albüm, bunlar aparam. Kitabları hələ almamışam. Bir də dəftərlər aparam. Bir də ki, ruçkalar aparam. Vaxt gəlir, vədə yetişir, həyəcandan ayaqları bir-birinə dolaşan balacalar yeni dərs ilinə başlamaq üçün ağır çantalarını çiyinlərinə asıb məktəbə yollanırlar. Kimisi böyüyəndə həkim, kimisi rəqqas, kimisi də müəllim olacağına qərar verib. İçlərində hələ hansı peşəni seçəcəyinə qərar verməyənlər də var. Amma onlar gələcək həyatlarını sığınacaqdan kənarda sərbəst davam etmək istəyirlər.